Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Yeni Bakı Yaşayış Kompleksinə çox yaxın belə bir 5 otaqlı küçəli həyət ev çəkib göstərirəm. Gördünüz artıq binaların nə qədər yaxın olduğunu, ancaq binalar evin həyətinin sahəsini görmür. 5 otaqdan ibarətdir. 139.500 manatdan təklif olunur və sənədi çıxarışdır, kupça çıxarış tam mülkiyyətdir. Buradan zirzəmisinə keçid qoyulub, dərin zirzəmi sahəsi mövcuddur. Əlavə əşyalarınızı bu hissələrə rahatlıqla yığa biləcəksiniz. Bütün otaqlara keçid qoyulub. Həyətyanı sahədə darvazanın quraşdırılması qalır ki, bəzi xırda işlər qalır ki, onlar da hər biri tamamlanıb alıcıya təhvil veriləcək. Deməli, Yeni Bakı Yaşayış Kompleksinin düz yanındadır. Kompleks daxilində bütün növ ictimai yaşayış obyektləri yerləşməkdədir. Bu ərazidə kürsülü 3 otaqlı, kürsülü 4 otaqlı evlərinə eyni qiymətə təklif olunur. İkinci mərtəbəyə qalxan pilləkən tutacaqları işlənəcək, qranit gördüyünüz yerlər istipoldur. Girişdə sağ hissədə yerləşir evin qonaq otağı. Baxın dəyərli dostlar, belə bir qonaq otağı var. Kulçatırların və sair bağlanması qalır ki, onların da hər biri tamamlanıb tam qaydada alıcılara təhvil veriləcək. Burada yerləşir evin mətbəx sahəsi. Evdə dəhliz sistemi istipoldur, dəhliz sanuzel. Buradan arxa tərəfə keçid qoyulub. Kombo aparatının yeri və o cümlədən xanımlar digər məqsədlər üçün istifadə edə bilər bu hissəni. Hardasa 2 metr enliyində bir 20 kvadrat metrlik bir sahə mövcuddur burada. Qeyd etdiyim kimi 139.500 manatdan təklif olunur. Bura ilk mərtəbənin yataq otağı. Bura ilk mərtəbənin sanuzeli. Duş kabin üçün yer ayrılıb. Baxın belə bir sanuzel. İlk mərtəbənin kollektor sistemi burada yığılıb. Qalxır ikinci mərtəbəyə. Dəyərli dostlar, bu ərazidə qeyd etdiyim kimi kürsülü 4 otaqlı evlərin qiymətindən daha ucuz təklif olunur. Bu ərazidə 145 mindən aşağı ev yoxdur. Bu evin qiyməti isə 139.500 manatdan təklif olunur. Buradan eyvan sahəsinə çıxış var. Bu gördüyünüz əks işlərin hər biri tamamlanıb təhvil veriləcək. Kompleks daxilində bütün növ ictimai yaşayış obyektləri yerləşməkdədir. Rus bölməli, Azərbaycan bölməli məktəblər və sair hər biri mövcuddur. Burada belə bir ailə üçün nəzərdə tutulmuş yataq otağı. Burada növbəti belə bir otaq. Otaq ölçüləri isə çox əladır. Burada növbəti belə bir otaq və burada son olaraq sanuzel. Qiymət 139.500 manatdır. Kalan verici yerlər vasitəsilə inşa olunub. Baxın burada da duş kabin yeri ayrılıb. Alıcılara endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Masasız Yeni Bakı kompleksinə çox yaxın. Yüksək kontingentə sahib elit bir ərazidə yerləşir. Əlaqə saxlamağı unutmayın dəyərli dostlar. Sağ olun, hələlik.